xoş gördük əziz izləyicilərimiz. Çağrın gəlsin verilişinin bugünkü qonağı tanınmış bəstəkar Semiz Tofiq qızıdır. Semiz xan, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gördük, çox sağ olun. Siz yaxşı olun. Sizə təşəkkür edirəm ki, belə gözəl verilişdə məni ilk dəfə qonağıyam və məni dəvət elədiniz. Çox sağ olun. Çox təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik ki, bizi dəyər verib bizim verilişimizə təşrif buyurdunuz. O zaman belə keçək suallarımıza. Yəni, belə deyim, siz, biz ümumiyyətlə yəni, daha çox sosial layihələrdə görürük. Ümumiyyətlə siz show biznesə qarışmırsınız, yoxsa yəni, bunun başqa səbəbləri də mi var? Yəni, qarışmamam? Yox, qarışmıram deyəndə ki, mən sadəcə sırf öz sənətimlə məşğul oluram. Öz bəstələrimi, öz kompozisiyalarımı, yəni sırf o öz sənətimlə məşğulam deyə, yəni qarışmaq deyəndə ki, mən sadəcə bəstəkaram, mahnıları bəstələyirəm, müğənnilərə təqdim edirəm. Bir də ki, mənim əsas yazım, belə deyək də, ilk sənətə gəldiyim, yəni mən mahnılardan əlavə kompozisiyalar bəstələyirəm. Elə ilk sənətə gələndə də kompozisiyalardan başladı məndə. Birinci elə ilk kompozisiyamın adı Həsrətindəyəm adlı kompozisiyam olub. Bu kompozisiyanın vətənə olan sevgimi, vətən üçün çox darıxırdım. Ona görə də elə bu kompozisiyanın adı da belə oldu. Həsrətindəyəm kompozisiyası ilə başlayıb. Belə deyək. Bildiyimiz qədər çox müğənnilərə belə dəstək vermişsiniz, yəni mahnılar, pulsuz mahnılar, hətta və s. kimi köməkliklər göstərmişsiniz. Bunun üçün həmkarlarınızın sizə etirazları olmayıb? Yəni etiraz dəstəyə görə, yəni siz pulsuz mahnılar belə deyib də vermişsiniz müğənnilərə? Heç kim mənə etiraz etməyib, heç kim mənə zəng edib deyib ki, niyə pulsuz mahnı verirsiniz? Yox, heç nə, heç o barədə, ümumiyyətlə heç o barədə bizdə nə söhbətlər olub, nə də danışıqlar olub. Əksinə, mən belə deyim də, müğənnilər var ki, gözəl səsləri var, amma imkanları yoxdur mahnı almağa. Mən əksinə onlara dəstək oluram. Elə bu yaxınlarda da bir neçəsi olub, əlbəttə belə olub. Bu yaxınlarda da elə bir sosial şəbəkələrdə, bəlkə siz də eşitmişsiniz, demək, nətər deyim, sosial şəbəkələrdə tanınan bir xanım Çinarə Məlikzadə. Ha, Çinarə xanım. Mən o xanıma elə dəstək oldum. Dəstək deyəndə ki, ona mahnı hədiyə elədim. İndi ikinci mahnı üzərində, yeni mahnı üzərində işləyirik. İnşallah onun da səsi çıxar. İnşallah. Bir neçə seriallara həm bəstəkar kimi, həm də baş rol ifaçısı kimi çıxış etmişsiniz. Amma teletənqidçilər bugün çəkilən serialların keyfiyyətsiz olduğunu düşünürlər. Siz necə? Bugün çəkilən serialları, filmləri özünüz bəyənirsinizmi? Ümumiyyətlə, mən belə deyim də, efirlərə, televiziyaya çox baxmıram, heç buna vaxtım da olmur. Yəni, bu yaxınlarda da hansısa bir serial olmuşdu, ATV-dən gedirdi. Bəyəndim mən, əksinə, orada aktyorlarımız da, mahnılar da, bəstəkar mahnılar da gözlər, xoşuma gəlir, rejissorun işi də xoşuma gəldi. Bilirsiniz, bizim Azərbaycanda istedadlar çoxdur. Sadəcə onları seçmək lazımdır, seçib yığmaq lazımdır. İstər müğənni olsun, istər rejissor olsun, istər aktrisa, aktyor olsun. Hər sənətin öz istedadlıları var. Sadəcə onları üzə çıxartmaq lazımdır. Mən elə başa düşürəm ki, bu istedad kimdə istedad varsa, o gecitezi olsa da, necə deyim, əziyyətlə olsa da, o gecitezi parlamalıdır. Yəni, o üzə çıxmalıdır. Məsəl üçün, elə olur ki, mən bir söz deyim, mən ilk dəfə filmə çəkiləndə, əslində mən Türk rejissoru Naci Çelik Birsoydan təklif aldım. Sadəcə simanı görəndə çox bəyənmişdilər. Hətta kastingin direktoru Mehman Məhmədov da mənə təklif buyurdu ki, Sevinç xanım, bəlkə siz seriala çəkiləsiniz. Mən dedim ki, ay Mehman, mən seriala necə çəkilə bilərəm də? Yəni, mən musiqi şunas birdən alınmadı. Yox, deyir, gəlin, deyir, bəlkə nəsə alındı. İlk dəfə elə mən seriala çəkəndə Naci Çelik Birsoy Türk rejissoru çəkdi. Həyat varsa da Kəlmə-i Şəhadət filmindən başlandı.
inanırsınız, Allah'ı çağıra-çağıra dedim ki, ay Allah, tək ki bu iş, bu rol məndə gözəl alınsın. Doğrudan da o həyatı mən yaşadım. Çox səmimi oynadım o rolu. Hətta o filmə görə də mənə ilin oyuncusu, ən yaxşı oyuncusu mükafatı verildi 2012-də. Zefür 2012 mükafatında. Hətta o mükafatı mənə Ankara'nın millət vəkili Nurdan Şanlı təqdim elədi o filmə görə. Naci Çelik Bersoy, sözümü nəyə gətirmək istəyirəm? İstedadlardan söz gələndə elə rejissorumuz özü deyirdi ki, Türk rejissoru, Azərbaycanda çox istedadlılar var. Aktrisalar, aktyorlar, rejissorlar. Çünki mən filmə çəkirəm deyir, görürəm ki, baxırsan ki, heç o aktrisa deyil, o məktəbi bitirməyib, sadəcə sənəti başqadır, amma elə gözəl oynuyor ki, yəni istedadlar çoxdur. Çoxdur. İnşallah üzə çıxar. İnşallah. Bildiyimiz qədər siz Arzuların Son Uçuşu qısa metrajlı filmə çəkilirsiniz. Bəs yəni seriallara necə? Özünüz istəmirsiniz yoxsa? Seriallara çox təklif almışam. Hətta Türkiyədən də təklif almışam. Sadəcə bunlara vaxt zaman lazımdır. Serial elədir ki, o, mən elə başa düşürəm ki, o kontrakt bağlayırsan, 1 il, 2 il gedir. Mən onda seriala çəkilsəm, mənim öz sənətim, həm də mən tək bəstəkarlıqla yox, musiqi yazmaqla yox, hətta mənim tələbələrim də var, uşaqlar hazırlayıram, uşaqları mən çox sevirəm, əslində qalsa onların, o istedadlı uşaqları yığıram, sırf onları piyaninayla, səslərini yoxlayıram, səsləri olanda da, yəni istedadlı uşaqlarla mənim üçün xoşdur. Demək, məşğul olmaq. Yəni, onlar da xoşdur, sizlə məşğul olmaq. Onlar da mənə çox sevirlər. Yəni, gəlir sosial şəbəkələrdə də görürsünüz ki, mənim tələbələrim, hətta not bilmədən mən onları artıq piyanoda elə öyrədirəm ki, piyano başlayırlar ifa etməyə, çalmağa. Belə. Amma seriallara çəkilmişəm, demirəm, çəkilməmişəm. Bir neçə seriallara musiqilər yazmışam, soundtracklər yazmışam. Deməli, 2 il bundan qabaq, yoxsa 1 il bundan qabaq bir qısa metrajlı film də çəkildi, Yetim adlı filmdə. Orada həm filmin bəstəkarı, həm də orada baş rolda ana həyatını itirmiş ana rolunda mən orada iştirak elədim. Və bu film Bakı Oscar Film Festivalında 3-cü yerin qalibi oldu. Bu film həm film özü 3-cü yeri qalib oldu, həm də orada bəstəkar musiqiyə görə mənə diplom verildi. Çox güzel. Uğurlu alındı bu film. Uğurlar olsun. İndi bu dediyiniz bu film, bu da festival. Bəli, Arzuların Son Uçuşu. Rejissorum Pəyyam Rafiqoğlu, çox gözəl, istedadlı rejissordur. O, deməli, o filmi çəkdik, indi hal-hazırda montaja gedir. Çox istəmirəm o filmdən açıqlama verim. Yaxınlarda da o film, deməli, xarici festivallarda görək, inşallah yer alar o biri filmləri, o biri filmlər kimi. Sizin çağırın məni filmi də işıq özü görüb. Onun haqda biraz məlumat verərdiniz film haqqında. Çağır Vəli filmi, bu film, bu əslində qalsa Çağır Məni, mənim ən sevimli və mənə uğur gətirən mahnı olub. Sözləri xanım İsmail qızı İfa Aslan Hüseynovun ifasında. Bu mahnı 2010-cu ildə ilin ən yaxşı mahnı nominasiyasına layiq görüldü. Hətta bu mahnıya görə də Aslan Hüseynovun ifasına görə də bu Aslana laureat adı verildi. Və mən vətənimi çox sevirəm. Doğrudan da mən bunu hər yerdə qeyd eləmişəm ki, mən Türk dünyası üçün, vətənim üçün canımı qurban verməyə hər an, hər dəqiqə hazıram. Yəni, mən vətənimə borcluyam. Mən həm də bu film, bu mahnıya mən film çəkdirdim. Bu film də aprel döyüşlərində şəhid olan Qarabağ şəhidlərimizin əziz xatirəsinə həsr elədim mən bu filmi. Bu filmdə də mən, elə deyək, hamımız burada baş roldayıq. Aslan da, mən də, orada Mehman Məhməd də, orada Balaca Mehdi də iştirak elədi. Mən burada, deməli, bu filmə görə Elmar Məmmədova, rejissor Elmar Məmmədova müraciət elədim. Dedim ki, Elmar, gəl, belə bir mənim ideyam var, belə bir film çəkək. Filmin də senaristi elə Pəyyam Rafiqoğludur, çox sağ olsun. Belə bir komandanı yığdım və biz bu filmi çəkdik. Əslində, bu Qarabağ şəhidlərin əziz xatirəsinə həsr elədim. Aprel döyüşlərində şəhidlərimizin xatirəsinə həsr elədim.
Və orada mən Şəhid xanımı rolunda oynadım. O balaca Mehdi də çox yaxşı oynuyordu. Baxmayaraq ki, aktyor deyil, elə sözümü ona gətirim. Amma çox gözəl, canlı, yəni, necə deyim sizə, yaşadı o filmi o uşaqda. Ümumiyyətlə, mən bu komandaya da çox təşəkkürümü bildirirəm. Senaristə də, elə rejissorun özünə də, bütün iştirakçılara da. Bu film daxili qoşunlarda, insali daxili qoşunlarda çəkildi. Onların rəhbərliyinə də, əməkdaşlarına da çox təşəkkür edirəm ki, bizə şərait yaratdılar bu filmin çəkilməyinə. Çağır məni, hətta buna artıq diskdə, albom üzüdə işıq üzü gördü və mən bu filmi inşallah Türkiyədə, xarici ölkələrdə festivalları göndərəcəm, yayımladacam. Hətta bu film İraq Kərkük şəhərində də yayımlandı və məni bu çox sevindirdi. Bacardığım qədər də mən bu filmi bütün dünyaya yayımlandıracam. İnşallah. İnşallah o gün olsun ki, mənim elə ən böyük arzum odur ki, o gün olsun ki, bizim cənab prezidentimiz tezliklə bizim bayrağımızı Dağlıq Qarabağda, Şuşada, Xankəndində dalğalandırsın. Hamımız gedək bütün bu gözəl verilişlərimizi, bu gözəl tədbirlərimizi orada keçirək. Mənim də ən böyük arzum odur ki, Qarabağımızı gözəl bir kompozisiya əsəri yazmışam və tezliklə o kompozisiya əsərim Dağlıq Qarabağda səslənsin və Şuşanın dağlarında, Şuşada i̇nşallah. Orada mən bir İnşallah geçsək olar. İnşallah. Belə deyək, bugün bəzi müğənnilər həm bəstəkarlıq edirlər, həm də özləri mahnı yazıb oxuyurlar. Amma yəni, bu adətən həmin mahnıların ömrü sezonluq olur. Sizə niyə məşhurlar bugün peşəkar musiqiyə üstünlük vermirlər? Yəni, səbəb nədir? Vallahi, mən onu necə deyim sizə? Bəlkə çətin məsuliyyətli iş olduğu üçün, Yox. Bəlkə bəstəkara xərc çəkməmək... Hər çəkməmək də ola bilər, ya imkanı olmaya da bilər. Məsəl üçün, mən belə deyim də, mahnıları yazıram. Mahnıları düzdə hədiyə də, çox vaxt hədiyə olunur mahnıları. Yəni, o istedadlıların da imkanı olmayana sonra mən əslində xoşlayaram ki, o səsi gözəl olan müğənnilərə mənim mahnılarımı ifa etsinlər. Çünki mahnıda birinci... Mahnı özü, aranjman, söz və mahnını ifa edən müğənni çox böyük rol oynayır. Mahnı gözəl olanda, mahnını müğənni gözəl ifa edəndə o mahnı doğrudan da sevilir. Bilmirəm indi, bəlkə bəstəkar müğənni də var. Baxırsan ki, müğənni də həm də bəstəkardır, yazır, mahnılar bəstəliyir, əlbəttə sevilir də mahnı. Amma elələri olur ki, Baxırsan ki, elə mahnılar yazırlar ki, amma mən istəmərəm ki, çünki bizim elə mahnılar yayınlansın. Mən, çünki bizim mədəniyyətimiz, musiqimiz çox zəngindir. Təbii. İstər istəməz o mahnılar gedib başqa yerlərdə də səslənəndə istəyərdim desinlər ki, Azərbaycandan çıxan mahnıdır. Təbii. Hansı Azərbaycan bəstəkar xanımı yazıb. Gözəl, müğənni gözəl ifa edəndə deyirlər ki, nə gözəl səsi var. İnanırsınız, mən belə deyim də, mahnılarımız xarici ölkələrdən səsi gələndə, məsəl üçün, Eldar Mansurovun kompozisiyaları, mahnılarını mən necə dəfə eşitmişəm, xarici ölkələrdə səslənib. Aygül Səmədzadənin, o da gözəl bəstəkar xanımdır, onun da mahnıları mən çox sevirəm. Ümumiyyətlə, mən Azərbaycanımızda olan bütün bəstəkarlarımıza dəyər verirəm. Çünki hər bir bəstəkarın öz iç dünyası var. Onların mahnılarına pis demək olmaz. Amma qaldı ki, qıraqdan kimsə nə isə üzə çıxmaq üçün yox, ya pulun pulamı naminə ki, bir mahnı yazsın, nə isə ondan satsın, o bir şey deyil. Əslində, o sənətinə, hər bir insan öz sənətinə dəyər verməlidir. Sənətini pula satmamalıdır da belə deyək, dəyərləndirməlidir. Və dəyərləndirəndə, əlbəttə ki, onun sənəti də, özü də dəyərlənir, sevilir daha doğrusu. Xalq tərəfindən də sevilir. Belə deyək, bugünə qədər yəni sizin adınızı heç bir qalmaqalda eşitməmişik. Amma kifayət qədər tanınırsınız, yəni hörmət sahibisiniz. Bəs bugün bəzi ulduzlar niyə bu qalmaqala qaçırlar? Yəni, qalmaqalsız da tanınmaq mümkündür də, mən məsələ belə düşünürəm. Mənə hərdən deyirlər ki, Sevinç xanım, siz heç efirlərdə çox az görsənirsiniz. Mən xoşlamıram, belə deyim. Mən
xoşlayıram ki, mən sənətimi üzə çıxardım. O gördüyüm, bax bu işlər, filmlər çəkdirirəm, məsəl üçün, kompozisiyalar bəstəliyirəm, mahnılar bəstəliyirəm, mahnıları bəstəliyirəm, müəllimlər oxuyur, mahnılar səslənir hər yerdə. Məsəl üçün, kompozisiyalar bəstəliyirəm, kompozisiyalara da özüm çəkilirəm, o kompozisiyaları, çünki o kompozisiyaları da bəstələyəndə, o özüm orada, o klipdə çəkiləndə o həyatı mən yaşayıram, onu təqdim edirəm, o mənə yetər. Artıq o kompozisiyaları da iştirak edirəm, çəkilirəm, efirlərdə yayımlanır. Bu mənim üçün, mən xoşlayıram, sənətimi üzə çıxardım, özümü yox, özüm neyinirəm mən? Mən sənətimi istəyirəm, xalqıma çatdırıram, dünyaya yayımlandıram. Bu mənim üçün böyük bir şeydir. Yəni, belə olmalıdır əslində. Amma qalma-qalla mən uzağam, ümumiyyətlə qalma-qaldan qaçıram mən. Belə deyək də, sərhəd saxlayıram hər bir şeyi. Hər şey sərhədlə olmalıdır, onda daha gözəl olur. Daha gözəl olur, təbii. Məşhur ifaçılardan sizə müraciət edən olub ki, hər hansı bir mövzuda yəni, mahnı istəyiblər, amma siz imtina etmişsiniz. Amma çox xahiş edirəm, mümkünsə adını çəkəsiniz. Mən belə deyim də, ilk sənətə gələndə, yenə dedim mən sizə, mən kompozisiyalar bəstələyirdim. İlk sənətə gələndə mən peşəkar bəstəkarımız Ruhəngiz xanım Qasımova müraciət elədim. Mən Ruhəngiz xanımı çox sevirəm, buradan onu salamlayıram. O mənə dəstək oldu. Dəstək necə? Getdim yanına, mənə dedim, mən öz kompozisiyalarımı təqdim elədim, dedim, Rəngiz xanım, baxın görün necə bəstələmişəm. Qulaq astı, bir fikrə getdi. Qəfildən mənə baxdı, dedi ki, qızım deyir, sən doğrudan da gözəl əsərlər bəstələmişsən, kompozisiyaların gözəldir. Amma bu kompozisiyalarımı mahnılarıma çevirə bilərsən. Elə mən o xanımın o sözünə, o elə bir mənə bir qol qanat verdi. Uçurdum mən, yəni sevindiyimdən. Məni xanım İsmail qızı ilə tanış elədi. İlk dəfə mənim elə mahnımı xanım İsmail qızının sözlərinə həmən babo çağır məni mahnım. İşıq özü gördü. Aslan Hüseynovun ifasında mən deməli tanındım. Və ondan da sonra Flora xanım Kərimova, bizim Karifey sərəkdarımız, mənim sevimli, o mənim mələyimdir, mən onu çox istəyirəm. Mən çox sevirəm o xanım. Hara gedirəm, onun səsini eşidirəm, artıq mənim işlərim düzəlir. Adi bir telefon zəngi olur, mənə xeyir dua verir. Bilmirəm də, o xanım o qədər onun ürəyi, gözəl ürəyi var ki, deyə bilmirəm. O gözəliyi də tam açıqlaya bilmirəm, onu ancaq mən onu hiss edirəm. Allah ona ömür versin o xanıma. Bəli, mənim elə ilk sənətimə adımında da mənə Aslan Hüseynov və xalq artistimiz Flora xanım Kərimova, yəni mən müraciət elədim Flora xanım Kərimovaya, Aslan Hüseynovdan duet oxudu. Elə xanım sözləri xanım İsmail qızının sözlərinə Biz ikimiz adlı mahnı, deməli mənim iki mahnım çağır məni və Biz ikimiz adlı mahnım işıq üzü gördü. Yəni tanınmış. Flora xanım yəni kaprizlidir, hər mahnını da bəyənmir. Yəni İlk dəfə o xanıma müraciət elədi, eşidən kimi dedi ki, mənim balam, mən bunu oxuyacam. Doğrudan da o mənim üçün bir böyük şərəf idi, qürurlanırdım ki, mənim mahnımı Flora xanım artıq oxudursa, artıq o mahnının möhürü vurulub. İndi bu yaxınlarda da elə Flora xanımla ondan sonra yeni bir mahnı işlədim. Bizim dəyərli millət vəkilimiz Gənirə xanım Paşayevanın sözlərinə, Səni gözləyəcəm adlı mahnı, şeirinə mahnı bəstələdi və o mahnını da Flora xanıma təqdim elədim. Çox sağ olsun, çox bəyəndi, mahnını oxudu. Hətta o mahnıya Nahir Naiboğlu da klip çəkdirdi. Mahnı da çox sevildi. İndi bu yaxınlarda da yeni bir sürpriz edəcəm. Elə sürpriz edəcəm ki, adını deyə bilərəm. Fuad Biləsuvarlının sözlərinə, gənc şairdir o da. Bəlkə görüşdük, bəlkə görüşmədik. Artıq mahnı hazırdır, aranjman da olunub. Sadəcə Flora xanımı gözləyirəm ki, tutum əlimdən aparım onu studiyaya, mahnını ifa etsin. İnşallah, cənab prezidentimizə də can sağlığı arzulayıram. Tezliklə bizi sevindirsin, bizi bu torpaqlarımızı tezliklə alaq. Bax, bu gözəl sizin bu verilişləriniz, bəyək qeyd elədiyim kimi,
ad günlərimiz, bütün təqdimatlarımız, hamısı bizim bu Dağlıq Qarabağda tezliklə keçsin. Ən əsas o böyük mənim ən böyük arzularımdan biridir. Və sizə də mən təşəkkür edirəm ki, TAK TV-nin rəhbərliyinə, bütün əməkdaşlarına təşəkkür edirəm ki, məni bu verilişinizə dəvət elədiniz. Axarınız olsun, amma yenə gələcəm. Yeni İnşallah buyurun hər zaman. Əlbəttə bu yaxın, bu 2017-də mən sizi gözəl bəstələrimlə, kompozisiyalarımla, filmlərimlə sizi sevindirəcəm. İnşallah, uğurlar olsun sizə, çox təşəkkür edirəm. Sağ olun, gələn görüşlərə dək.